Mənim getdiyim yolları hər oğul keçə bilməyib. Heç bir oğul onun danışa bilməz. Gördüm xoruldur gün ortada. Sən demə çaxır zadı çiyib sınav verdi, yatıbdı. Yavaş yavaş yuxarı qalxdı. Belə baxdım ki var, buradadır, yatıbdı. Tez bunu elə bir belə başından tutdum, çəkdim özümə. Boğazından boğdum, saldım ayağımın altına bunu. Həmin onu, qadın. Onu oğruya ta gətirdim, çıxartdım. Onu axır ki öz tərəfimizə gətirdim, Yevlağın qurğuna. Yevlağın dairəsində onu diri-diri doğradım. 55 yaşı var idi, Tamar aydadı. Mən Babayev Mehman Telmanoğlu, Daşkəsər rayonunun Qabaq Təpə kəndində anadan olmuşam. Salyanska kazarmanın düz önündə bir də gördüm BTR, bir dənə uşağın üstündən keçdi. Tez bula keçdi, mən elə bir qaçaraq çıxdım ora. Bunu buradan niyə başlayıram ki, yəni ki, onlara qarşı, ermənilərə qarşı bizim nifrətimiz nə qədər artdı. Çünki onlar əvvəllərdən də bizim xalqa qarşı çox belə biabırçılıqlar da, yəni insanlığa sığmayan hərəkətlər eləmişdilər. Bunu da bu uşağı da görəndə laf ki, 13 yaşında bir uşağın üstündən keçələr. Yaxşı ki, qarın nahiyəsindən yox, onun bu elə bir qıçasının üstündən keçdi. Mən tez bunu oradan qucağıma götürdüm. İndi durur Ramin, Masasırda yaşayır. Mən bunu qucağıma götürdüm. Qaçdım Salyans kazarmanın aşağısında binanın arxasına tərəf. Bunu gizlətdim. Sonra gördüm ki, bizim o vaxtı təcili yardımlar gəlirdi, raflar. Atam da skorpoma ştaj deyirdi. Elə bir qismətdən atam gil gəldi. Tez çıxdım uşağıda bunların qabağına baxdım atam gil. Bunu attım ora maşına. Qaçdım. Bunlar apardı, getdi onu. Şükür indi sağ salamatdır. Qısasının biri düzdür, gödəkdir. Yerə çatmış, qazidir. Sən demə bu uşaq, babası da şəhid olub onu. Babasını axtarışa çıxıb, həm də bu işlərə görə. Və orada onun başına o faizə gəlmişdi. Artıq 92-ci ildir. Fərrux dağını almaq lazımdır, orada planlaşdırdım. İndi durur, durmur, bir Kamran müəllim var idi, yaşlı kişi idi. Bununla da görüşdü, o kəndin sakini idi. Çox savadlı, ağıllı kişi idi. Bununla məsləhətləşdim ki, buranın nətəri, bu Fərrux dağını almalıyam da, nə olur olsun buranı alacağım. Bu da mənə dedi ki, bəs bura neçə dəfələrlə nə qədər insanlar gedibdir. Yəni ki, buranın uğrunda şəhidlər, adamda çox haqqa, sən demə, həqiqətən də o dağın üstündə dəhşət şəhidlərimiz olur. Nəysə, bununla mən çox, bir az danışdıq elə bil, dedim əmi, mütləq getməliyik də bu kəşfiyyat bircə istiqamətini başa salarsın, mən özüm keçəcəm, hara lazımdır, gedəcəm. Nəysə, yükləndim, belə götürək silahlarımla, qrantamiyotlarım, iki dənə muka, Qrantamiyotdur, yəni o muka bir dəfəlikdə atıb durulursam, plamiyotumu, nasınovi deniyanı zədi bağladı. Beləmə çox bayavoy halda getdim, bala Fərruxdan qalxdım dədə Fərruğun başına. Tək başına. Getdim ki, laf yaxınlaşdım, inanın Allah, orada balaca bir kilsə, Alban kilsəsi var idi bizim dədə baba. İndi onu danışırlar, bu Albaniya. Biz əslində əvvəlcə xristiyanlıqdan dönmüşük. Bu bizim dədə baba özümüzün abidələrimizdir, heç kimin də öyle o. Getdim ora, onlar orada yığışmışdı, topları var idi, 4 dənə top qoymuşdular, 12 dənə minamyotları var idi balaca. Yığmışdılar ora, tam bunların nə var, hamısını öyrəndim. 100-ə yaxın əsgərləri var idi orada. Sonra gəldim, mən səhərə yaxın idi, qayıtdım, düşdüm həmin yerimə. Orada belə bir problemlər də var idi. Hara yığışırdıq, bilmirdim o kim tərəfindən də, açığı deyirəm. Elə bil, biz yığılırdıq evlərə, plan qurmağa, bir də görürdüm gecə olanda bir yerdə tonqar yandırırdılar, yerimizi bildirmək üçün. Axırı mən ələcim kəsildi, Kamran kişiyə də dedim, burada ancaq komendasiyadır, heç bir dənə mülkü adam olmasın. Onu elədik də. Mənim bir əsgər yoldaşım, Sadıqov Mübariz, onu tapdım orada. İkinci günüdə fikirləşəmdən sonra ki, mən nə eləməliyəm? Bu Mübariz mənə çağırdı ki, səni çağırırlar. Getdim, bir dənə ev var idi, yolun elə bir o istiqamətə alt
hissəsində ki, səni oradan çağırırlar. Mən getdim, qapını açdım. Nəsə belə bir xatakar adamlar kimi orada adamlar var idi. Bunları gördüm, dedim, yox, mənim işim var ciddi. Ancaq dedim bunlara, çöldən çölə, birdən mənim planlarımı qarışdırarsınız. Bizim sizinlə görüşməyimiz, yəni, düz gəlməz. Çünki çox uzun saqqallar var idi. Onlar da, o uzun saqqallar, satqınlar həm sarı vilistə gəzərdi. İnanın Allaha. Həm də çox uzun saqqal bıraxırdılar. Bunlar satqınlar idi. Hamısının yəni gecələr izinə düşmüşəm bunu. Hənə başınız ağrıdım. Mən başladım öz işimi görməyə. Yavaş-yavaş Fərrux dağının dibində qəbristanlıq dəlxana var idi. O tərəfdən sızdım, aşağıdan keçirdim. Ha, gizdin yerlərdən yox. Onların böyük bir planları nə idi? Ələ bir ki, biz artilleriya ilə Fərrux dağının başını vurardıqsa, onlar orada qalmırdı. Onlar tez tökülüb gəlirdi ki, artilleriyadan sonra bizim piyadallarımız gələcək, qabağımızı kəsməyə. Ancaq mən bu planı fikirləşdim, 50 nəfər, Nəzərov Vaqif var idi. Bunları düzdüm, bir-bir keçirmişəm ha bunu. Deməli, gecədən saat elə bir-birdən başlayıb, səhər saat 6-7-yə toram vururdu. İşimi qutardım, yerləşdirdim bunların hamısını. Bunlara tapşırdım ki, tam gözləyin, onlar gələcək, bu qaçılmazdı, arxayın olun. Onlar gələndə, laf yaxınlaşanda ateş açarsınız, hamısı tökülsün. İnanın Allah, elə də oldu. Biz başladıq artilleriya ilə vurduq dağı. Çox 3 dənə snaryat atıldı, Qıratdan, BM-21-dən atıldı, Ələddin var idi. İndi bu Ələddin, yaqın şefir vasitəsində biləcəklər. Bu Ələddin haradan peydah olub Qıratlarla? Kəlbəcər döyüşlərinə, Ağdam, Gədəbəy, aləm qarışıb, 3 dənə BM-21-lərə aparıb Daşkəsəndə, Xoşbulaqda gizlətmişdilər onlar, 11 əsgərlə. Nəyə görə gizlətmişdir? İndi bax, bu, belə sirlər var idi, nə idi? Bunları mən yığıb zorla gətirmişdim bura, Ağdama. Buradan atdıq, bir dəxil Sivyazımız hamısı hazırdı, danışırıq, uşaqlara dedim, onlar gələcəkdir. Və 10 dəqiqədən sonra bir də qıratları istiqamətini də dəyişdirdim tez. Bir də bir neçə yerə qıratlarla atdıq ki, tam tökülsünlər onlar. Həqiqət də elə oldu. Orada haradasa dəhşət erməni qırıldı. Biz boş dağa çıxdıq. Boş dağ deyərkən, yəni məhv eləmişdir? Təmiz bir nəfər qalmamışdı, hamısı tökülmüşdü. Orada hamısı qırıldı onların. Biz boş dağa çıxdıq, getdik orada İran kavyatinləri, kalbasaları zat İran dilində idi. Ərəblərin topları qalmışdı orada. Qazəlliki çörək maşını, pusat durur, bax fərman. Onu Ağdamlı Fərmana verdim. Qazəlliki çörək maşını var idi onu da. Bu boş dağa biz çıxdıq, üçüncü gün idi. Buranı almışıq. Fərrux dağını siz almışsınız? Bəli, bəli. Heç nədən, ha, heç nə ilə almışıq. Burada cəmsi 2 saat, 3 saat döyüş getdi. Bir də xəbər çıxdı ki, bəs siz dincəlməyə çıxmalısınız. Nə dincəlmək? Bu müharibədir, dincəlmək nədir? Haradan bu əmir gəldi, nə dər gəldi? Bizi çıxartdılar ki, yerli batalyon geçsin ora. Bizi çıxartdılar, biz gəldik, elə bil, biz oradan qayıtdıq, çıxdıq, gəldik, eşitdik Gədəbəyə problem yaranıbdır. Cahangir Rüstəmov var idi, Allah rəhmət eləsin. Daşkəsəndə bax, bu dəqiqə Əli, komandir Əli, bəlkə eşitmiş olardı, Zoydu, Elçin idi, adını komandir qoymuşduq ləqəbini. Oydu, ondan İlqar, sonra uşaqların bir Zülfüqar, yəni çox idi də, haradasa bir 180 nəfər uşaqla biz girdik Gədəbəyə, Mutudərə, Mormor Gədəbəyə də çıxardırdılar. Orada başkətdə Dilqəm, Şəmkirli Dilqəm, Allah onun anasına üzün ömrü can sağlığı versin. O ana bizə o müharibələrdə yemək pişirirdi. İnanın Allaha, müharibələrdə mən onu deyirəm, bəlkə indi Həcər, Nicar danışırıq. Ancaq bu həqiqi gözümüzün qabağında oydu. Nəysə, buradan da biz buranı həqiqətən çox dəhşət dərəcədə ermənin bütün planlarını bilirdim, onlar neyini, nə işlə məşğul olmaq istəyir. Birdən görürdük, haradasa çaqqal kimi ulaşırdılar, diqqətimizi yayındırmaq üçün ki, arxaya keçsinlər. O dəqiqə mən ora çox yox, 5-6 nəfərlə elə bil, düzürdüm ki, atışma eləyim burada. Biz keçirdik qartar qanadı kimi, ən aşağısı 200-300 metr dala və ayrılırdı xərə bir tərəfə.
Onların yani heyla kəşfiyyatlarını da kırırdı. Onlar keçməyə imkan vermirdi. Sakit dayanırdı, özləri gəlib təliyə düşürdü. Gədəbəy də çox böyük bir effekt verdi. Biz oranı təmiz azad elədik. Orada da dayandırdılar ki, düşmənə vəşilik olmaz, eləmək olmaz, dayanın, nə bilim, nə belə. Bir də eşitdik ki, Ağdamın yarısına giriblər ki, erməni. Səhərib dağın söhbəti nə yerdə qaldı? Sonra verdilər oranı. Biz gələndən sonra verdilər oranı. Bax, bu çox dəhşət oldu. Biz buradan elə bir Gədəbəydən sonra bir də istiqamət götürdük. Bu tərtər tərəfdən, indi su qovuşan zat deyirik belə. O tərəfdən biz girdik Ağdərə, o istiqamətdə döyüşlərə başladıq, getdik. Əsgəran deyilən yer var, eşitmiş olarsınız bəlkə. Bu Əsgərana kəşfiyyata getdim. Mən burada 17 saat oldum orada. Yenə polini yüklə getdim, girdim o fermaya. Sən demə, burada bunlar iştap düzəldiblər. Ştab fermanın elə bir kirşadı belə, bu qıraqdan stol düzəldiblər, ştablarıdır. Burada yemək kuxuna, yəni maşını da pişirildilər, onlardır. İki dənə benzinavozları belə burun-buruna saxlayıblar. Arada da stolu düzəldiblər. Biz tərəfdən görünəsi döldü ora. Mən keçdim yuxarı tərəfdən, o qamışlıq var idi. Girdim ora, onlarla mənim aram olardı bir 80 metr. Bunları bıraxdım, sabah, yəni səhər yeməklərini yedilər. Günorta yeməklərini yedilər, oturmuşam orada. Axşam yeməklərini başlayanda o benzinavozun birinə muka ilə vurdum. Vurdum, bu benzin oldu, patladı, hamısı töküldü üstlərinə. İkinci mukandı o biri maşına. Sən demə, biri benzin, biri salyarkadır. O qədər patlamadı. Ancaq töküldü orada, bir 200-ə yaxın əsgər var idi. Orada bütün hamısını, yəni doymadım. Yerinə bir dənə də qrantamyot bıraxdım ki, qaydım və qaçdım. Keçdim erməni tərəfə, öz tərəfimizə yox, çıxdım. Əsgəranda belə bu içəri şəhərinin barısı kimi qədim bir barı var idi. Onun arxasından keçdim, nəsə, oradan qayıtdım, yenə də istiqamətim. Da elə bir yerdən gəldim, keçdim, Papravəndə çıxdım. Gəldim ora, uşaqlarla görüşdük ki, belə-belə, indi oranı dağıtmışam da. Bizi bir də oradan dala çəkdilər. Bir də dala çəkdilər. İndi orada nə oyunlar oynayırdı, başqa-başqa batalyonlar. Orada elə bir şərait yaratmışdılar. Heç bir batalyonun heç birinə xəbəri yox idi. Hansı istiqamətdə kim döyüşür? Elə olurdu ki, insanlar bir-birinlə, özümüzünkilər. Yəni bunu çox dəqiqliklə sizə deyirəm ki, burada çox böyük oyunlar gedirdi, dəhşət. Orada elə bir dənə Səddam var idi uzun. O gəlirdi, çaxma deyirdi ki, kişisən təhvə tək gedər erməninin üstünə. Baxırdım ki, məni də öldürtmək istəyirdilər konkretlə. Həqiqinə isə biz gəldik bir də Ağdama. Ağdamda Fərux dağından üzbəyə Çoban Təpə deyirdilər. Bir də kəşfiyyata girdim mən. Oradan gəldim, keçdim, Cinlidən keçdim. Getdim həmin təpənin üstündə, qayanın üstündə, deməli, günortaydı ki, mən oraya girəndə, qayanın altında girmişdim. Səndəm orada duruflar, Fərux dağında veriflər ikinci dəfədir bu heç. Oradan güdülür. Mən bu yatanı gördüm, xoruldur, günortadır. Sən demə çaxır zadı çiyib, sınav verdi, yatıbdı. Yavaş-yavaş yuxarı qalxdım, belimdə kol. Bunu elə bil, belə baxdım ki, var, buradadır, yatıbdı. Tez bunu elə bil, belə başından tutdum, çəkdim özümə. Boğazından boğdum, saldım ayağımın altına bunu. Həmin onu, qadın. Onun döşü zəd də yox idi. Onu oradan çıxartdım, nə zülümlə sürüyə-sürüyə ta. Acdıq, saat, elə şeylər də olurdu. Onu oğruya ta gətirdim, çıxartdım, onu axır ki, öz tərəfimizə gətirdim Yevlağın qurğuna. Yevlağın dairəsində onu diri-diri doğradım, 55 yaşı var idi, Tamar aydadı. Onu da gətdim, orada doğradım. Ağdərənin içində o 2 metr 30 santinəqir ayını iz kəsmişdi. Mənə danışdırdılar, sonra onu da yoxa çıxartdılar o arxivi. Onu da yoxa çıxartdılar, onu da mən kəsmişdim, başı bu boydaydı, bax. Bu sniper üçün gətirəndə necə gətirirdiniz? Əlini, qolunu bağlamışdınız? Əlini, qolunu... Yox, onu tutdum elə bir. Tutandan sonra kəmərimlə, əlbəttə ki, qolunu zədi bağladım, bir də boğazını qoymurdum. Əcəlimi boşaldırdım, nəfəs alırdı, elə bildin sən nətəri. O, aslan tülkünü tutan ki, bax, elə sürüyə-sürüyə gətirmişəm onu. Onu nə zülümlərlə keçirdim mən. Mələ döyüşdə o hərəkətlərimə görə elə bil Rembo ləqəmi verdilər. Mən 4 dənə erməni kəşfiyyatını Ağdamı elə xıdırırkən, dəlxananın içində tutdum gətirdim.
Bir tane arvat var idi, desen Ucar rayonundan idi. Üzünü geldim ki, yüzü cırıq cırıqdı, təmiz. Bir oğlu var imiş, götürüb aparıblar, o da girov düşüb. Bir tane de mehman Daşkəsənli var idi, qara mehman deyirdim ona, qara yağız idi. Bu adaşımı da götürdüm özümlə. Bunu tavşırıq vermişdim ki, mən qabaqda keçirəm, sən dalımla elə bil 50 metr arxayla gəl. Ancaq qudoqla səsi tık tık danışma olmayacaq. Elə bil bir dəfə vururam təhlükə var, iki dəfə vururam yavaşı, üçüncü də gəl. Belə tık tık vururdum belə. Bunu öyrədib getmişəm. Mən getdim, sən demə bu dəlxananın içində bizimkilərdən öldürüblər, meyit qalıb orada. İyi də işi var idi belə. Pəncərədən o atlandım, pəncərədən içəri. Atlandım, ayağımın altında meyit qaldı. İndi gecə vaxtı meyit, adama biraz şey gəlir. Baklaçkamda spirtim var idi su qabımda. Bundan bir şey qurdum, içdim. Bir dənə də siqaret yandırdım. O mənim səhvim idi. Çünki çox belə birdən belə oldu da o gecə. Siqareti yandıran kimi, inan Allah'a o tərəfdən Rusça dedi onu. Qarik, qarik, kutata kurit. Tez siqareti söndürdüm, buna bir dənə qudoq dayan. Getdim qabağa, keçdim o tərəfə. Kəşfiyyat həmişə bir-birindən 4 metr, 5 metr bir-birini bıraxır. Tez keçdim, Nasnovi Denyamız adı hazır, pulamiyotumla. Bunlar çıxdılar oradan, 4 nəfər. Bir-birini ara verə-verə, keçdilər qabağa, qabağa. Gördüm ki, arxası çıxmadı, bunlara dayan komandası verdim. Verdim, indi qayıdıb Azərbaycan dilində mənə elə dansıdırlar. Eldar Əliyevin adını deyirlər ki, biz öz kəşfiyyata gəlmişik, nə bilim nə. Səni tuturacaq, güllələtdirəcək. Deyirəm, heç nə olmaz. Nəsə, ta açıq Sivyazda mehmana dedim, gəl. Gəldi, bunları dayandırmışam, əlləri yuxarıdadır hamısı. Mehmana yaxınlaşdırdım, dedim, indi bunların nə silahları var, bir-bir. Çəkdirirəm, tövdürürəm bir də, əlimdədir. Arxa-arxaya gəlir belə. 4 nəfər idi. Axır ki, bunların 4-ünü də gətirdim. Gətirdim evə, uşaqlar da baxıb sevinirlər. Bunu biri qayıtdı, gəl-gəl, kişisənsə təhvətə çıxaq. Bronjiletim var idi, belə keçdim. O vaxt qılıç devinin bronjiletlərindən idi. Belə qəpi-qəpi idi, tapmışdım oradan. Bunu zaten çıxartdım, elə bil. İnan Allahımına nə tərə yumruqla qurdumsa, çox bayaboy vaxtım vardı. O pəncərənin arasında dirəklər olurdu şüşəbəndin. Baş oraya dəydi, girdi yerə, şütkunoji soxdum bunun xıttayına buradan. Öldürdüm, o birileri çöktü yerə. Üç tanesini gətirdim ora, birini verdim o arvada. Ancaq ikisini bir qadıya, orada səhərə yaxın idi. Verdim onlara ki, bunu da saxlayın. Sonra getdim Eldar Əliyevin yanına ki, onlar neynədi? Dedi ki, apardılar, sən demə, satıblar. Birini 60 min o vaxtı. Satıblar. Mən girdim təzdən bunu, maddə, terexrantelləri var idi. Maddə dedi ki, şey, bunu gülləliyim, bunu gülləliyim, dedim nə gülləliyim, töyüksə də mu sənin başını kəsəlim. Nəysə, bizimkilər məni tutdu, qaytardı. O qadına verdiyiniz nə oldu? Onu da dəyişmişdilər. Sonra bildim ki, dəyişmişdilər. Yəqin vermişdiniz ki, oğlunun qısa. Hə, ona zincirlə, bəli, bağladım, verdim. İndi o, yəqin anam illər keçib, yadı da yadımda, Ucar rayonundan idi o. Biz getdik, axır ki çıxdıq Vəngə, bu istiqamətdə. Vəngə çıxdıq, yenə orada komanda gəldi ki, bax belə də deyirəllə. İmənli o, indi onun adını da çəkmişdir, siz çəkin. Ehtiyac yox. Hə, dedi ki, düşmana vəşlik eləmək olmaz, əmir gəlib dala çıxır çəkin. Biz onda indiki xan kəndimiz yoxdur. Biz elə bir xan kəndə girirdik Şuşanı mühasirədə saxlamağa. İkinci korpus yerləşməli idi, belə plan var idi. Laçında müharibəni tam qutarmaq şəraiti idi o. Yəni, imkan da var idi onda. Yavaş-yavaş satanlar satdı, o döyüşənləri öldürdülər. Erməninin məsələsi döyüldü, onun qisasını vaxt gələcək də, Allah dalacaq. Hansı ki, əli yara kimi də, bax, bunlardan gəlir söhbət. Döyüşənlərlə birləşirdilər ki, bunu belə eləyə, elə eləyə, nəsə bir problem olan kimi gün yeri məni öldürdü. Bax, belə şeyləri, heçə bax, inanın Allah, onların hamısı şəhid, bax, indi Ferad Asif rəhmətli, bunlar hamısı döyüşçülər idi. Ancaq kim tərəfindən öldürüldü, necə öldürüldü, onlar sir idi. Çinkiz rəhmətli, Naxçıvanikdə, onu vurulanda da. Bunu çəkən kimdir bə? Bu vurulur. Bunu çəkən kimdir? Ohanı yoxdur. Və nəhayət, bu haqqı hesabdan sonra da bir də xəbər tutdum ki,
Bizim Daşkəsən dağlarında, indiki telestudiya yerləşir orada. Orada bir dənə qaz 66 ilə sivyaz maşını yerləşdiriblər. Bugün Məhəmməd haqqı nətər var onu danışıram. Nəsə, qalxdım, getdim ora ki, 6 nəfər əsgərdi. Ora bura mən də getdim, bu komandirlər də mənlə görüşdü elədi. Araq zat çıxartdı, oyuz buyuz. Araqdan zatdan içdi. Fikir verəyim, ha deyir ki, təndçi. Özdə belə, rus dinli idi. Qayıtdım, ha belədi. İnşallah başında alarıq, dünya bizim olacaq. Aha, içib hazırdır. Hə, tez bunu qapazladım yumruqla, bağladım onu. Gətirdim Gəncəyə o hərbi prokuratura idi. Onun qabağını çəl də buraxma. Belə bir şeylər var idi. O əlimdən aldılar. Elə bil. Hə, heç nə. Ta onun axırı nə oldu mən bilməliyəm. Bunu öldürəkmi? Qalsınmı? Ya mən günahkaramı? Bax, bildiniz belə. Elə şeylər var idi. 20 yanvarda burada o komendas adında birini qoyub birinə gedirəm. Burada BMW ilə ermənini tutdum, verdim. O Kastinsa var, onun arxasında polis idarəsi var idi. Ora subut elədim, qırmızı pasportdan idi. Subut elədim, çıxartdım, işığa düşdüm, o şəkil yapışdırılmırdı. Onun arxasında hər millətin öz dilində özünə yazdırıb yapışdırırdılar. Bunlar dedi, yox, ola bilməz, dedim, deyirəm, budur da bu. Çıxartdım erməni dilində at familiyasından, zatla belə, verdim ora. O vaxtı barışını soksat görməmişdim, aso kaldılar, neynədilər. Çıxdım, getdim, erməni qaldı orada. Bax belə. Orada da tutmuşam. Bildirmirlər axı. Fısa, o aldın, getdi. Sonra Yasamal Voyan komandından əskər aparmağa gəlmişdim. Danışa-danışa gedirik. İnanın Allah, Sadıqov, Bayaz Sadıqov cadında 40 yaşında, indi onda bizim 25 yaşımız, 23 yaşımız vardı. 40 yaşında da bu gedir. Bu deyir, deyirəm, sən nə gedirsən? Deyir ki, mənim anamı, dədəmi ermənilər qazla partladıbdır, qısaslı gedirəm. Getmişik Kürdəmirdə, bu da araq içdi. Mağaz gedə-gedə deyir, şay komandir deyir, mən arxada saxlayıq. Qısas da almaq ara, arxada saxlamaq ara. Bax belə, cət deyir, tuman köynəyi arda dəyişirlər, afdir, uşağın üstündə. Bunu tutmuşam ki, bu da nəsə nataraz adam. Hə, nataraz adamdır. Getdim, Yevlaqda Yun Zavodun qabağında Sürət Hüseynovun orada hərbi hissəsi, yəni ştab yerləşirdi. Orada kavroş-kavroş deyirdi, yaşlı kişiydi, birdən də karateist var idi, mağaz. Elə o, hamı bıraxdıq, paltarınızı adı dəyişdi. Bunu burada saxladım. Bu nətər döydümsə, bütün boynunu aldı. Xəssə, bunlar 9 nəfərdir. Bunu Azərbaycan pasportunuz adı kimlər verirdi? Bax, bunlar var idi. Onun ikisini Daşkəsəndə tutmuşdular. Bir neçəsində yerlərini, deyəsən, qaçıb getmişdilər. Bunlar da Astarxandan gələnləri idi. Çerəz Astarxan, hamısını boynunu aldım onu. Belə, ay vətən. Nələr olub? Dəhşət, dəhşət. Mən qadasını alım, bu elə-belədir. İndi sirrləri danışdırasınız. Dəhşətə gələrsiniz ki, o vaxtı biz nəyə qarşı vuruşmuşuq? Sirrləri kamera arxası danışarıq. Onlar, hə, onların nələr, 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 nələr. Bu dəhşət idi. Müdafiə naziri, şəkilin nə idadır? Şəkili deyəndə o şəkillərdən üzr istəyirəm. Rəhim Qazıyev. Hələ o müharibə başlayan vaxtdır, Çağmaz Qazaxıstandan zaddan gəlib bizim milləti qorumağa. Sözlər, ələ bil yadıma düşdüyü çamçını sizə deyəcəm. Bu çıxdı oraya Qazaxıstandan, Özbəkistandan Azərbaycanlılar gəlib ki, millətimiz dəstək olsun, vuruşsunlar. İnanın Allaha, bax, belə ki, dəhşət idi. Çıx qapıya, arvadından, anasından, başından küsənlər buraya, biz özümüzün problemi, çıxın gedin onlara. Bundan Nə müdafiə nazir olar, nə millət sevən olar. Çox işlər var idi. 20 yanvarda gələndə mən səvadlıyam elə şeylərə. Bir-bir danışıram. Qoy, elə nə üçün ki, bu xalq səfəsinin adamları cəmatı yığdırıb, yığdırlar Şamaxın ki, o 20 yanvardan yuxarıda Biləcərdən qalxan yerdir. Əl-ələ verdirirlər ki, putulka ilə benzin atı, neyini? Mən gəldim ora, Nemət Hüseynov var idi. Bir də o yandakılar. Sən Allah haqqı indi də hərdən adam salam veriləsi də döyülür olar. Hə, gəldim bunları, dedim ki, bunların qarşısını bir yolla almaq olar. Dedim, özdə bu tarix yaşanacaq, ha. 5 dənə pacarlı maşını benzinlə doldurur, mənim dediklərim yerə qoyun. Onlar gələn kimi, bütün hamısını yandırıb, nə bilim, bu planı eləyənlər təmiz məhv olsun. İnanın Allah, bir nəfər qoymazdım salamat qalmaq orada. Eləmədilər.
Elə cəmatı yalandan orada qırdırdılar, rəhmətli. İlham yoxdur, Fərzi. Allah da vada bizim qonşuydu da. Fərzi İlham. Hə, inan Allah. O qız 7 gün yəni sonra nə qədər orada bizim qadınlar zətdir. Anamız, bacımız bunu qoruyan mı? Axırı özünü öldürdü o, 7 gün. Qoruya bilmədilər. Yəni, bilirsiniz, əgər kişinin, kişiyə kişi deyirlərsə, qadına da qadın, o böyük bir ismət, böyük bir hikmətdir. Onu gərək bütün qadınlara üst tutub deyirəm, həmişə qadınlığınıza hörmət qoyun, ismətinizi qoruyun. İsmət elə bir şeydir ki, necə Quranı qoruyursunuz, bax elə qorumalısınız onu. Axırda dedilər ki, Kəlbəcərdə 34 nəfər güzgü tərəfdə qalıb. Yenə ora getdim, qoymadılar qamışdaqda. Bizim qabağımızı kəsdilər. Axırı uşaqları dala çıxartdım, yenə bayavoy formada qalxdım, getdim güzgüyə. Tək yenə. Güzgüdə buzluq deyilən yer var orada da. Elə bir qaya idi, qaya. Qayanın dibindən keçdim, mühasirəyə salıblar səndəm oranı. Bildiniz belə. Buradan atışma, zat ora bura qayanı vurdular, onda başıma, qoluma yaralandım belə. Çıxartdım, 34 nəfərdə xilas elədim, özüm də çıxdım. Sonra Kəlbəcər camatı Daşkəsən tərəfdən, zivlən deyirik biz, Ömərdən tökülüb gəlmişdilər. O Kəlbəcər camatına olanan zülüm heç bir yerdə yox idi. O qarda, boranda, buzluqda nələr çəkdilər, onları daşıyırdıq xəstəxanalarda səs. O səslər qulağıma gəldikcə deyirdim, ay Allah, bu nədir, bunu vicdansızlar niyə bunu belə elədi, niyə belə elədi. Sən demək Kəlbəcərdə iki dənə vetəliyot gəlir düşür Azərbaycanın adına, camatı yığır, aparır Ermənistana. Vallahi, bax belə şeylər olmuşdu. Bunu da çağıran, təşkil eləyən, İçimizdə olanlar idi də, bu, bilirsiniz ki, tə, bu qaçılmazdı. Hə, belə axırıncı döyüşdə, tam Allah rəhmət eləsin, oğlu önlərdə gəldi, bu atəşkəs elətdilər. Atəşkəs olundu, erməni, erməni gəlir, arxayın olanda gəlir. Bildiniz nətər, üstümüzə gəlir, ancaq bunu tam. Arxayın olanda, onda gəlir. Yoxsa arxayın olmasa, onlar gələ bilmirdi. Bəli, yox, buradan arxayın salırdılar ki, narahat olma. Nə üçün ki, ay qadan alım, yenə yadıma düşdü. İnanın Allaha. Zülfüqar var, indi Bakı Gəncək taksi sürür. O da mənim əsgərimdir. Külçülükdə qıratları yerləşdirmişdik. Külçülük deyilən Uzundərədən aşağıda. Orada yenə də Bala Fərruxla, Dədə Fərruxa qalxıb bir də Ağdam azad eləmək istəyirəm. Bu ön tərəfdə, qabaqda, çaqqal kimi ulaşırlar bunlar. Burada uşaqlara dedim ki, davay, burada siz atışma azad eləyin, tapda bu səs gələn yerlərə. Biz bir də baxaq yoxluyaq. Birdən bu Zülfüqar qaçdı, gəldi ki, komandir, orada ağaçlıqda nəsə var. Gəldim. Nəsin o videoya ilə baxdım ki, deməli, bu motoskeletdir, lülkalı motoskelet var, hələ bilmirəm, çolla basırıblar. Burada o krişka yoxdur, onu elə bir papaq göstərir. Dedim, burada adam var. Tutdum, həmin papağa şaq vurdum. Vurdum da tələsik bura getdim ki, bir dənə arvad, bir dənə də kişi yaşdı. Yaşlı kişi. Erməniləri bıraxmaq üçün orada motosikletlə dayanıb basırıblar orada şeylə, otla, zatla. Haşı, burada heç bura gizləyəm, burada sən nə gizləməlisən? Onu da tutdum, verdim, apardılar, o da bilmədim nə oldu. Dönə bunu aparsın, güllələ hamısını. Müəyyən adamlar var, de onlar həqiqətən də orada tək erməni yox, erməni tipli adamlar güllələnməliydi. Belə. İndi bizim bu, hay Allah, elə sözlər var, qalırım belə. Mənlə döyüşə-döyüşə qışqırır, adını çəkmirəm. Batıya, batıya, erməni tərəfi qışqırır. Tıqıdı, tıqıdı, rusca. Batıya, batıya, mənlə döyüşəsiv yazımdadır. Ona qışqırır ki, sən haradasan, batıya. Bu maraqlı idi də, o işlər var idi. İnanın Allah, bilmirdi ki, nəyi nətər eləyək. Gəldim Konzavad deyilən yer var idi, orada hücuma keçməyə. Biz yuxarı qalxmaq ərzində 708-i arxaya çəkdilər. Biz erməni arxamıza gəlir.
Ki bizi həqiqətən məhv eləmək istəyirdilər ümumiyyətcə. Axırı dala çəkilən aradı. Qalxdıq Şapbulağın üstünə, orada kariyer olan yerə, dağa. Oradan da döyüşə-döyüşə dala çəkilmədi. Qayıtdıq düşdü şeyə, Tərtər istiqamətinə. Oradan fırlanıb gəlmişik bir dağdama. Fikir verin, nə tər döyüşüb gedirik, hansı ərazi. Allah prezidentimizi qorusun, cəmiyyətimizi qorusun, birlik olsun. Vəssalam. Hərənin bir simvolu var, bu yumruq simvolu. Ən yaxşı sıldır. Birlikdir. Bu çox birlikdir.